Hər kəsə salam, kanalıma xoş gəlmişsiniz. Əməkdar artist Nigar Şabanova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Nigar Instagram hesabında yeni fotosunu paylaşıb. Onun fotoya yazdığı sözlər izləyicilərin diqqətindən yayınmayıb. Heç bir qadın xoşbəxt olub huzur tapdığı yerdən insandan getməz. Sevgi gözəl hissdir. Bilib dəyər verənə, istifadə edib məqsədli yanaşana yox. Qeyd edək ki, sənətçinin hərbiçi nişanlısından ayrılması xəbəri yayılsa da, özü bu xəbəri təkzib edib.